Yəni regionda qeyri-sabit hava şəraitinin birinci mərhələsi daha çox Türkiyə ərazisində müşahidə ediləcək. Prosesin ikinci mərhələsi isə artıq dekabr ayının 6-sı və 7-sindən sonraki tarixlərdə, dekabr ayının 8-i, 9-u, 10-unda artıq Qafqazın cənubunda da hava şəraitində kəskinləşmə müşahidə ediləcək. Bu barədə yenilənmiş məlumatların təhlilləri kanalda yayımlanacaq. Hazırda Qara dənizin qərbində və Aralıq dənizinin şərqində yağıntılarda intensivləşmə müşahidə edilir. Sistemin təsirindən artıq troposferin 4 kilometrliyindən 6 kilometr yüksəkliyinə qədər olan müddət ərzində bulud taban yüksəkliyində temperatur -30, -40 dərəcə qədər aşağı enir ki, bu da ərazidə yağıntıların intensiv və güclü olmasına, dolu yağmasına, küləklərin güclənməsinə və bəzi ərazilərdə isə qasırğa tipli, fırtına tipli, lokal, yerel tornado hadisələrinin də müşahidə edilməsinə səbəb olacaq. Türkiyənin Qara dəniz sahillərinə və Aralıq dəniz sahillərinə yağıntıların dekabr ayının 9-u 10-una qədər olan müddət ərzində 400 mm-dən artıq yağması ehtimalı var. Yəni bu ekstratropik siklon sistemləri okeanlarda formalaşan qasırğalara bənzər bir sistemə bənzəyir, lakin bu sistem qasırğalar kimi daha geniş ərazidə əhatə etməsə də, ekstratropik siklon sistemi lokal xarakterli ərazidə şiddətli leysan yağışların yağmasına səbəb olur. Yəni bu prosesin təsirindən artıq xüsusilə də dekabr ayının birinci 10 günü ərzində Türkiyənin qərb rayonlarında, cənub rayonlarında, Aralıq dənizi sahillərində, yəni Antalya, Adana, İzmir ərazilərində, eyni zamanda Türkiyənin şimalında, Qara dəniz sahillərində yağıntıların intensiv və güclü yağması əraziyə 350-400 mm qədər, yəni 1 metrin kvadratına 350-400 litrdən artıq bir yağıntının yağması fonunda sel, daşqın, su basma, torpaq sürüşmələrində bir xeyli artım ehtimalı var. Bu prosesin əvvəlcədə bildirdiyimiz kimi tədricən dekabr ayının artıq 6-sından sonraki tarixlərdə, xüsusilə də 8-i, 9-u və 10 dekabr tarixlərində artıq Qafqazın cənubuna doğru yaxınlaşması və Qafqazın cənubunda da hava şəraitinin kəskinləşməsi dekabr ayının 8-i, 9-u və 10-da gözlənilir.